79 nömrəli sualda deyir ki, reaksiyasında üzvün maddə molekulu azalan nədir? Birinci növbədə gəlin reaksiyamızı tanımlayaq. Bu izopropil spirtidir və yaxud da propanol 2-dir. İkili spirtdir. İkili spirtlərin oksitləşməsindən getan alınacaqdır. Bir də əlavə məhsul olaraq mis və su alınır. Mis və su alınacaqdır. Burada su, bax, buradakı hidrogenlərin qopması nəticəsində əmələ gəlir. Buradakı hidrogenlərlə oksigen birləşir, su alınır. Bir də sərbəst mis alınacaqdır. Əvvəlcə alınan məhsulu qeyd edir. CH3, C, Q, bir də CH3. İndi görək hansı ibarələr doğrudur. Bizə deyir ki, sigma rabitələrin sayı. Baxaq, bu birləşmədə fikir versin, hidrogenlərin sayı azaldı. Hidrogenlərin sayı azalsa, sözsüz sigma rabitələrin sayı da azalacaqdır. İstəsəniz bunu hesablaya da bilərik. Yazaq C3, H7, OH. Sigma rabitələrini tapmaq üçün ümumi atomları toplayıb, bir vay çıxacaq. Deməli, 3 ilə 7, 10, 11, 12. 11 dənə sigma rabitə var. Burada isə yenə də eyni qəddə toplayıb bir vay çıxacaq. 4. Bunun ümumi formulu C3, H6, O'dur. 9. Bura 10, bir vay çıxsa verəcək 10 dənə, daha doğrusu 9 dənə sigma rabitə. Sigma rabitələrin sayı azaldı, bəli. Azaldı, doğrudur. Karbon atomlarının sayı. Reaksiya girən maddədə də 3 dənə karbon atomu vardır. Reaksiyada alınan maddədə 3 dənə karbon atomu var. Burada heç nə dəyişmir. İkinci karbon atomunun oksitləşmə dərəcəsi. Gəlin baxaq. Burada ikinci karbon atomumuz CH-dır. Bunun oksitləşmə dərəcəsini necə tapacağıq? Açıq formada yox, birləşdirək, hidrogenləri birləşdirək. CH2O. Müsbət 1, mənfi 2, bu deyəcək 0. Buna baxaq. Burada da CO-dur. Bu mənfi 2-dir. Bu da müsbət 2 olacaq. Deməli, karbon 0-dan müsbət 2-yə qalxıbdır. Yəni azalma baş vermir. Üçüncü çıxaq. Karbon atomlarının S1 hibrid orbitallarının sayı. Deməli, baxırıq burada spirtdə bütün karbon atomları S3 vəziyyətdədir. Yəni burada 3 dənə karbon atomumuz S1-3-dür. 3'ü vəziyyət 4'ə, çünki 4 dənə hibrid orbital var. Bu deyir 12 hibrid orbital. Bu birləşməyə baxsaq, deməli, bu kənarlardakı karbon atomları sp3'dür, sp3'dür. Ortadakı karbon atomu isə sp2'dir. Niyə? Çünki rabitə ilə oksigeni birləşir. Deməli, 4'ü burada, 4'ü burada 8, 3'ü də burada eləyəcək ki 11. Əvvəl 12 idi, sonra oldu 11. Deməli, hibrid orbitalların sayı azalır. Burada şərtdə sp3 hibrid orbitalları soruşur. Bəli. Məsələn, burada 12 dənə hibrid orbital vardır. Burada isə 8 dənə sp3 vəziyyətində olan hibrid orbitalları var. Bu doğrudur. Birinci karbon atomunun oksitləşmə dərəcəsi. Gəlin onu hesablayaq. Birinci karbon atomumuz budur. CH3 olacaq. Müsbət 1. Bu da olacaq -2, 3. Burada isə birinci karbon atomumuzda CH3'dür. Yəni dəyişən yoxdur. Hidrogen atomlarının sayı bəli azalacaqdır. Yəni suyun əmələ gəlməsindən səbəb olundu. Doğru cavabımız 1, 4 və 6 olacaqdır. 181 nömrəli sualda cədvəldə oksigenin kütləsi və karbonun kütləsi qeyd olunur. Bizdən isə soruşur, X maddəsi molekulunda atomların sayını müəyyən edin. Biz bilirik ki, dolmuş bir atomun spirtlərdə ümumi formulu CnH2 plus 1 OH-dır. Bir ədəd oksigen atomu var. Bizdə də şərtdə deyir ki, karbonun kütləsi oksigen kütləsindən 3 dəfə çoxdur. Oksigen kütləsi 16-dır, 3 dəfə çoxdursa, deməli, karbonun kütləsi eləyəcək ki 48. 48 qram karbon
4 dənə karbon deməkdir. İndi formulu yazaq. C4 H9OH. Oksigen kütləsi 16-dır. Karbonun kütləsi isə 48-dir. Yəni oksigenin kütləsindən 3 dəfə çoxdur. Tamam. İndi isə biz nəyi tapacağıq? Burada deyir ki, atomların sayın müəyyəndir. 4 üstəgəl 9 bölü 3. İkisi də burada verəcəkdir 15. Doğru cavabımız 15. 15 dənə atomumuz var. 183 nömrəli sualda deyir ki, doymuş bir atomlu spirtdən alınan alkinin 7 qramı 40 qram brom birləşdirirsə, spirtin molyar kütləsini hesablayın. Biz bilirik ki, doymuş bir atomlu spirtlərdə 140 dərəcə temperatur və daha doğrusu 140-dan böyük temperaturda sulfat turşunun iştirakı ilə alkin alınır. CnH2 bir də əlavə sonra alınacaq təbii ki. Bizə deyir ki, bu alkinin 7 qramı 40 qram brom birləşdirir. Biz də biliriz ki, alkinlər maksimum 1 mol bromla reaksiyaya girir. Alınır CnH2 brom 2. 7 qram, alkinin 7 qram buraya yazaq 7. 40 qram da brom. Burada yazaq 40. Alkinin kütləsi 14 ildir. Bromun kütləsi isə 160'dır. Bunları ixtisar eləsə 4. Bu da deməli n də bərabər olacaq. 4 bölü 7, 28, 28 son 4 qoysa eləyəcəkdir 2. Deməli, mənim birləşməmdə, üzvü birləşməmdə 2 demək karbon atomu var. Bizdən nəyi soruşur? Spirtin molyar kütləsini. Spirtimiz budur. C2 H5OH. Kütləni tapsaq 24 karbondur, 6 da hidrojen 9, 16 bu derəcə 46. Doğru cavabımız 46'dır. 184 nömrəli suala baxaq. X ən sadə doymuş bir atomlu ikili spirtdir. Doymuş bir atomlu Y spirtinin molyar kütləsi X-dən 28 qram çoxdur. X və Y molekullarında hidrojen atomlarının cəmini hesablayın. Burada deyir ki, X ən sadə doymuş bir atomlu ikili spirtdir. Ən sadə dedikdə, yəni karbon atomlarının sayı az olan nəzərdə tutulur. Məsəl üçün, bizim ilk nümayəndəmiz CH3OH-dır. İkinci nümayəndəmiz CH3, CH2OH-dır. Üçüncü nümayəndəmiz isə propanoldur. CH3, CH, bir də CH3. Niyə bu formada yazın ki, düşərtdə deyil, ikili spirt. Bunları götürə bilmərik. Çünki bunlarda ikili spirt yaza bilmərik. Yalnız birli spirtdir bunlar. Bunları silək. İndi keçək əsas məsələyə. Bu bizim X spirtimizdir. Y spirtinin də kütləsi deyil, X'in kütləsində 28 qram çoxdur. Bunun da formülünü yazaq. Cn, ünlü formülünü yazaq. Biz bilmirik, söhbət hansı spirtdən gedir. OH. Bunun kütləsi 14'dən üstə gəlinsin 18. Bunun da kütləsi 3 dənə karbon atomu var. 36 üstə gəlinsin. Hidrojenləri saysa 1, 2, 6 burada. 8 dənə hidrojen 116. Deməli 24, 36, 60 eləyəcəkdir. Deməli, Y spirtin kütləsi X'in kütləsindən 28 qram çoxdur. O 60'sa, üstə də 28 əlavə edəsək, eləyəcəkdir 88. Buradan n'i tapsaq, n'in də qiyməti olacaq 5. Yəni bu spirtimiz C5H11OH-dır. Bizdən nəyi soruşur? Hidrojen atomlarının cəmini. Burada 12 hidrojen var. Bu birisində isə C3H7OH-dır. 8 dənə də hidrojen var. Toplasaq eləyəcəkdir 20. Doğru cavabımız 20'dir. 186 nömrəli suala baxaq.
Deyir, doymuş bir atomlu spirt molekulunda karbon atomlarının sayı atomların ümumi sayının 25%'ni təşkil edir. Spirt molekulunun neçə hidrogen atomu var? Birinci nömrədə doymuş bir atomun spirtinin ümumi formulunu yazaq. CnH2n üstəgəl 1 OH. Karbon atomlarının sayı n'dir. Ümumi sayı isə 3n üstəgəlinsinin bölünür 1, 2, 3. 3'in üstəgəlisi 3 olacaq. Karbon sayı bu da ümumidir. Ümumi. Bizə deyir ki, karbon atomlarının sayı ümumi atomların sayı 25%'ni təşkil edir. Burada necə tənasib qoyarıq? Ümumi atomların sayı 100 olacaqdır. Karbon atomların sayında 25% qeyd edəcəyik. Mesela bunları iptal edəsək 4, 3'in üstəgəl 3 bərabərdir 4n'ə, n də bərabər edəcək 3'ə. Bizdən də hidrojen atomunun sayı soruşur. C3H7 OH-dır. Ümumi 8 dənə hidrogen atomu var. %95 nömrəli suala baxaq. Metanolun derimiz oksidlə reaksiyasına X maddəsi alınıb. X maddəsində karbon kütlə payını hesablayın. Metanolun oksitləşməsinə, yəni CH3 OH-da qarışıq halda ibarətdir. HCOH. Bizim üzv maddəmiz, yəni X maddəmiz budur. Burada bizə nəyi soruşur? Karbon kütlə payını. Karbon kütlə payını tapmamışdan qabaq birinci növbədə MR tapaq. MR CH2O. Bu da bərabərdir. 12 üstəgəlsin. 8. Bu deyiləcək 30. 30 ümumi kütləri 100%'dir. Bizdən nəyi soruşuldu? Karbon kütlə payını. Karbonda bir ədəddir. 12 də X%'dir. Bir sıfırlar X'lar ilə 3'lər 13'ün X'lar ilə 4 eləyəcəkdir 40%. %90 nömrəli suala baxaq. Bizə uyğunluğu müəyyən edin. Oksitləşməsindən kökən alınmış, daxil olunub. Deməli, baxın. Nə deyir ki, oksitləşməsindən kökən alınıb. Biz bilirik ki, birli spirtlərin oksitləşməsini aldıyıq, ikili spirtlərin oksitləşməsindən kökən alınıb. Bax, birinci maddə ikili spirtdir, buradan kökən alınacaq. Bu doğrudur. Bu getdi. Kubrumo ilə reaksiyaya daxil olmur. Kubrumo ilə ikili spirtlər reaksiyaya daxil olmayacaqdır. Bu üçüncüyə aiddir. Beta getdi. Üçlü spirtdir. Bəli, üçüncü üçlü spirtdir. Bu buna aiddir. Sənayeli glikozla qızqırması reaksiyasının glikozla qızqıran zaman, yəni C6H12 O6 qızqıran zaman C2H5OH bir də karbon qazı alınır. C2H5OH, yəni ikinciyə uyğun gəlir debəndi. Bu getdi. Propanin hidroslaşma nasıl oldu? Gəlin yazaq. CH2, CH3. Hidroslaşma nasıl yazaq? H və H. Hidrogen gələcək. Hidrogeni çox olanı, OH isə gələcək az olanı. Nəticədə CH3, CHOH, bir də CH3 alınacaqdır. Yəni birinciyə uyğun gələcək. Bizə belə bir cədvəl verir. Doymuş bir atomun spirtdən danışılır. Oksigen kütləsi və karbon kütləsi qeyd olunur. X maddəsinin kubrumo ilə oksitləşmə məhsulu ketondursa, bu maddə üçün onu müəyyən edir. Gəlin əvvəlcə spirti müəyyən edir. Doymuş bir atomun spirtlərdə bir ədəd oksigen atomu var. CnH2n plus 1 OH. Bir dənə oksigen atomu var. Onun kütləsi 16'dır. Bizə deyir ki, karbon kütləsi bundan 3 dəfə çoxdur. Yəni 3 kimi yazılır. Deməli 48 olacaqdır. 48 olan kütləsi, karbon kütləsi 48 isə deməli bizim birləşməmizdə 4 dənə karbon atomu var. Yəni C4H9OH-dır. Biz bunu həm
bu formada yaza bilərik, həm də bu formada yaza bilərik. Bizdə şərtdə deyir ki, kuprum O ilə oksidaşma məhsulu ketondur. Bu birli spirtdir. Birli spirtlə oksidaşanda aldığı qanun. Yəni bunu biz götürməyəcəyik, yalnız aşağı başını götürəcəyik. İndi isə gəlin baxaq görək hansılar doğrudur, hansılar səhvdir. Siniflər arası izomeri. Aha. Biz bilirik ki, bir atomlu spirtlər sadə efirlərlə izomerdir. Burada neçə dənə karbon varsa, deməli efirində, yəni sadə efirində də o qədər karbon atomu olmalıdır. Efirlərimə baxıram, burada sadəcə bir dənə efir qeyd olunub, başqa bir maddə yoxdur. Siniflər arası izomerdən danışır. Metil propil efiri. Baxın, metildə bir dənə, propildə isə 3 dənə karbon atomu var. Bu bunun siniflər arası izomeridir. Belə bir uyğun gəlir. Getdi. Sinif daxili izomer. Sinif daxili izomerində də mütləq şəkildə 4 dənə karbon atomu olmalıdır. Butanol 2 elə özüdür. Bu uyğun gəlməz. Ecni yaza bilmərik. İzomerini yazmalıyıq. Üçlü butil spirti. 1, 2, 3. Üçlü butil spirti. Bəli, uyğun gəlir. Sonra butanol 1. Bu da uyğun gəlir. Bayaqki yazdığımız maddədir. 2'ye C, D uyğun gəldi. Homologu metanol bu maddənin homologu özə, yəni bir sinfin nümayəndəsidir. Y bəndi. Birə də bir uyğun gəldi. Və salam. Bu qədər. 202 nömrəli suala uyğunluq verir. Gəlin baxaq gedək nələr doğrudur. Beynəlxalq nomenklatura adı. Bu bir atomlu spirti adlandırmaq üçün birinci nömrələməliyik. Nömrələrinə OH yaxın olan tələqqan olacaqdır. Deməli, butanol 2'dir. Bu maddəmiz. Bir də C uyğun gəlir. Butanol 2. Qeydiratlaşması zamanı alınan məhsul. Qeydiratlaşma A2 alınacaqdır. Birindən OH, birindən H çıxacaq. H qonşu karbonların birindən çıxacaq. Zaytsev qaydasına görə hansı karbon hidrogeni azsa oradan çıxacaqdır. Yəni 2 və rabitə kurda yaranacaq. Hidrogen sayı bir vahid azaldı. Bu maddədə butin 2'dir. 2'yə də A uyğun gəlir. 3'ə baxın. Oksidaşma məhsulu yazsaq, oksidaşan zaman bu maddə keton alınacaq. Biz demişdik ki, birli spirtlərdən alıyıb, ikili spirtlərdən keton alınır. Bu ikili spirt olduğuna görə buradakı hidrogenlər çıxacaq. 3'də 2 rabitə əmələ gələcəkdir. Bu da butanondur. 2'də Y uyğun gəldi.